Gündüz saat 13'dü. Heydər Əliyev adına Respublika Sarayından Milli Bank istiqamətinə gələn Mirzə Qəliyev küçəsində avtomobillərin sıx hərəkəti müşahidə olunur. Bu arada yolun sol hissəsində post patrol xidmətinin dayandığını görürük. Məsələ burasındadır ki, patrol xidmətinin maşını sol küncü ilə hərəkət edən maşınların qarşısını kəsib. Bununla da patrol polis maşını arxadakı avtomobillərin yolunu kəsir və tıxac yaranmasına səbəb olur. Gördüyünüz kimi polis maşını hərəkətin çox gür olan hissəsində maşını saxlayıb və 5 dəqiqədir heç bir işarəsi olmadan durub yolun ortasında maşınları probka vəziyyətini yaradıbdır. Deyəndə ki, qardaş, yolun ortasında maşını saxlamayın, adama hətta cobut cavab da verirlər. Post patrol xidmətinin maşınından yolu kəsərək dayanmasının səbəbini soruşuruq. Hə? Yolun ortasında yəni. Müvəqqəti saxlamışıq, indi tərpənəcəyik. Bəs arxada maşınlar bana nə qədər düzlü bardarda, tıxac yaranaraq, bunu fikirləşmədik. Fikirləşik tərpənəlikdir, miqalkamız yanır. Amma neçə vaxt buradasın, bax biz də bir 5 dəqiqə gözlədiksin arxanızda. Problem yoxdur, saxlamışın tərpənlikdir, saxlamışın tərpənlikdir. Bu gənc polis işçisi deyəsən qorumalı olduğu qanundan xəbərsizdir. Saxlama qaydası yolun hərəkət hissəsində olmamalıdır. İcazə verilən yerdə avtomaşını saxlamaq olar. Yolun hərəkət hissəsindən sağda, təhlükəsiz şəkildə, yəni həm patrul maşını öz təhlükəsini təmin eləməlidir, sonra da sürücünün təhlükəsini təmin eləməlidir. Və həmin yerdə dayanmağa icazə verilməlidir. Əgər orada dayanmaq qadağandırsa, orada ümumiyyətlə avtomaşın saxlamaqdan söhbət gedə bilməz. Lakin Mirzəqəliyev küçəsinin parkla sərhət hissəsindəki bu yolda patrul postu qurula bilməz. Çünki burada davamlı hərəkət var. Post hərəkətə maneçilik törədər. Üstəlik patrul maşını yolun sağında yox, solunda dayanmaqla qaydanı pozur. Bizə dediniz post buradır, maşın burada dayanmalıdır, onun ortasında post deyəndə. Yox, postda uşaqlar var. Soyuqdur, komandiri buradadır, yoxluyum tərpən. Yəni, maşınların yolunu kəsməyən bir yerdə dayana bilməzdi? Yox, biz müvəqqəti saxlamışıq, miqalkamız da yanır. Üstəlik də post-patrul polislərimiz öz komandirlərinin yanında yol hərəkəti qanununu pozurlar. Komandiri buradadır, yoxluyum tərpən. Bu, bir yana. Görünür, qanunun keşiyində dayanmalı olan bu gənc polisimizə bir daha xatırlatmaq lazımdır. Yəni, sağda maşınlar yoxdursa, sağda dayanmağa icazə verilirsə və orada dayanıb, yol hərəkəti iştirakçılarının təhlükəsizlik hərəkətinə mane olmayacaq şəkildə dayanırsa, burada dayanmaq olar. Qeyd edək ki, post patrulçuların işi çox vacibdir. Onlar ictimai yerlərdəki sabitliyin qorunmasında görəvlidirlər. Amma söhbət qanununun şərəfini qorumaqdan gedirsə, burada təkcə ictimai asayiş yox, həm də pozulan yol hərəkəti qaydalarına qarşı da diqqətli olmaq lazımdır. Çünki qanunu qoruyanlar üçün qanun pozuntusunun kiçiyi, böyüyü olmamalıdır. Hər birimiz insanıq və dolayısıyla hər birimiz vətəndaşıq və bütün vətəndaşlar qanunlar qarşısında bərabərdir və məsuliyyət daşımalıdır. Elə buna görə də nəinki öz məsuliyyətini anlamayan polislərimizi, ümumiyyətlə, bütün vətəndaşlarımızı məsuliyyət olmağa çağırırıq.